Bakıda qətl törədilib. Hadisə bugün 19 radələrində Bakının Nərmanov rayonu ərazisində yerləşən fərdi yaşayış evlərindən birində qeydə alınıb. İlkin məlumata görə ər arvadını bıçaqlayaraq qətl etdirib. Nərmanov rayon prokurorluğundan APA TV-yə verilən məlumata görə 1989-cu il təvəllüdlü Tacirə Salmanovanın kəsilmiş-deşilmiş xəsarətlərdən ölməsi faktı ilə bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi açılaraq istintaq aparılır. Cinayəti törətməkdə şübhəli bilinən şəxsin və ya şəxslərin müəyyən edilməsi istiqamətində istintaq əməliyyat tədbirləri həyata keçirilir. Hazırda hüquq mühafizə orqanları hadisə yerində araşdırma aparır.